Havaların soyuması ilə bir sıra dağlıq ərazilərdə ilk qar yağıb. Bununla da qış fəslini sevənlər dağlıq zonalara üst tutublar. Bəs otellər və turizm şirkətləri bu mövsümə hazırdılar mı? İzləyək. Bir var ki, qiymət bahadır, amma keyfiyyət yoxdur. Burada isə keyfiyyət çox yüksəkdir. Səbinə Nəsirova istirahət üçün Qubanı seçib və deyəsən seçimindən razıdır. Onun kimi bir çoxu da qar görmək ümidi ilə dağlıq rayonlara üst tutub. Yaydan fərqli olaraq qış daha maraqlıdır, payız daha maraqlıdır. Şəhərdən fərqli olaraq burada qarla rastlaşırıq. Quba və Qusarın bəzi kəndlərində qarın yağması qış turizmini aktuallaşdırıb. Otellərdə də artıq həftə sonu və həftə içi müştəriləri cəlb etmək üçün xüsusi indirimlər təklif edilir. Əvvəlki dövrə nisbətən bəli artım var hal-hazırda və hal-hazırda tam doluluq nəzərə alınmasa da haradasa faiz nisbəti ilə bir 50-60% civarındadır. Otelin spa xidməti fəaliyyət göstərir, sırf oteldə qalan qonaqların fəaliyyətindədir. Burada qapalı hovuz, par otağı, türk hamamı, sauna, fitness otağı. Payız qış turizmi üçün artıq xeyli hazırlıqlar da görülüb. Paytaxt və ya digər bölgələrdən olanların daxili turizmin imkanlarından daha yaxşı istifadə etməsi üçün tur agentlikləri və Azərbaycan Turizm Bürosu da mövsümə hazırlığını tamamlayıb. Turizm şirkətləri sırf qış mövsümünə də bildiyimiz qədər hazırlıq görürlər və eyni zamanda Azərbaycan Turizm Bürosunun daxili turizm üçün xüsusi belə deyək, web saytı və kampaniyası olan macera yaxındadır kampaniyasında həm otellər, həm də ki turizm şirkətləri qış mövsümü üçün müəyyən özəl təkliflər və paketlər yerləşdirirlər. Qeyd edək ki, ötən ilə xüsusi karantin rejimi səbəbilə otellərə üst tutanlar az olub. Bu mövsümdə isə canlanmanın olacağı proqnozlaşdırılır. Ceyhun Səbahəddinoğlu, Ramiz Ramazanlı, İTV Xəbər.